Qaltıs adam bu xil təpəkkürlərdən yiraq durudu. Birinci, qoy topi təpəkkürü. Bəzilə mundaq bir təcrübə işləgən. Bir top qoyunun aldığa rişatki salğandın kiyin, başlamçı qoyla rişatkıdın səkrəb ösə, kəyindik qoylamı əgişib səkrəb ötgən. Kiyinki körünüş qızqarlıq boğan. Xizmətçi xadımla Rişatkin yüt kəp kətkən. Kəyindik qoy bu yərgi kəgəndə, yenila aldıdik qoyğu oxşaş, xuddi Rişatka yenili mevcuddək səkrəb qoyğan. Mana bu qoy padısı effekti. Addi qılıb etqanda qoy padısı effektini bir xil avamğı əgişiş psixikisi dəb düşünüşki boludu. Yani şamalğa ägişiş, iqimğa ägişiş, başqıla nemi qılsa, özüm şunu qılıştın ibaret. Nurğun vaqtlarda başqılanın ızığı ägişip manğanda, nurğunluğan ägir toqaylıqlardın saqılınıp qağını buludu. Lekin, haqiqi qorqınışlığı şu ki, təpəkkür və hökum qılmay, qarğılaca şamalğa ägişiş. Bundaq adamla, Her vaqt qangıraş işçidi qilib, xuddi beş yox çivindək qalaymıqan səkrəb, iniq yönülüş və nişanı bolmaydı. Meyli qandaq vaqtı bolsun, təpəkkür qilish və hökum qilish, başdan axır aldınqı şərt. Hər qandaq işni qilishda şundaq bolish kerek. İkinci, quruq kimi nəzriyəsi. Cuanzının Tağ orman degen əsirdə bir kiçik hikay sözləngən. Bir adam kemigə oltırıb dəryadın ötüb atqan çağda, aldıda bir kemə soqulub getişik taslı qalğan. Bu adam bir nəç qıttım toğılğan bosumu, heç kim cavab qaytırmağan. Şunun bilən ağzını buzub, aldıdaki kemini heydigən adamni közü yox dəb tıllıqan. Nəticədə bir quruq kemigə soqulub getgən. Şunun bilən bay qat xəzəblənən adamın gəzib bir dilli yoqab getgən. Əməliyyatda sizning açıqlanış yoki açıqlanmaslığınız soqulub getgən kemidə adam bar yoxluğu bilən münasibətlik ikənligini bayqaysız. Bu dal quruq kemi nəzəriyyəsidir. Bir adamın pozisiyası qarışını belgiləydi. Qarış yana usulunu belgiləydi. Usul hərəkətki yetəkçilik qılıdı. Hərəkət nəticəni kəltürüb çıxırdı. Kişilik həyatda ərkin azad yaşaş gərək. Aşu haq na haq, toğru xatanın özünün keyfiyyatına təsir yetkizişidən saqlanış gərək. Qanç tərbiyə görən adamın köksü qarnı şunç kən buludu. Başqalar bilən şunç asan çıxışıb getidi. Halbuki şey iləgi boğan tonuş dairsi çoğun kişilərinin işləri oğuşluq, kişilik hayati ravan buludu. Şey iləgi boğan tonuş dairsi kiçik kişilərinin nəzər dairsi tar, onu dəb bunundan quruq qalıdı. Çoğun işləni vücud qıçıqır almaydı. Üçüncü, yıraqını görəlməslik dəpək qori. Harvard ailə tərbiyəsində mundaq bir kiçik hikayə var. Henry bir namrat ailədə yaşaydı. O, zeytun top oynaş talantığı igi bulub, trenerinin ətivarlışığı erişidi. Henry'nin dostu onunğa saytdigə 3.5 Amerika dollar tapalaydıqan bir işini tonuşturdu. Bunu anlıqan Henry'nin yürük silib getidi. Bu, onun turmuşunun bunun denkiyin ancı ğurgül bolmaydıqallıqıdın derek beretti. Henry'nin bu oy xiyalını bilgən Turner açıqlanğan halda. Bunun denkiyin senin bir ömür xizmet kıladığan vaxtın ba. Amma musabıqı qatnışalaydıqan kanç günün bula? Acaba bir arzunun bahası bir saiti 3.5 Amerika dollarığı ərzimdü, deydu. Henry uşını tipib, bütün vücudu bilən məşq kırşıb, axırda közünü qamaşdırdıqan futbol çolpınığa aylındı. İniq ki, ılgırki Henry'da bir xil yıraqını körəlməslik təpəkkürü bar idi.
Irakni ko'rolmaydigan kishilar uchun aytganda ko'z oldidagi manfaat texmo amaliy hisoblanadi. Bir ömür besh g'oyasida bo'lgan bilan uzunga so'zilgan surkilish mazgiliga bardoshlik berolmaydi. Oxirni ko'rgil bo'lmaydigan kurashdan qo'rqadi. Shuning bilan ko'z oldidagi ozodlikdan bahraman bo'lishni tanlaydi. Ammo o'ylamagan yerdan bir avlod ko'ni muqomga dastaydi. Kichikkini manfaatga berilmay yiroqqa nazar selish hayonkashlik, ya'ni fursatparastlik qilmaslik, faqat cho'ng ehtimollik uchun yo'l hozirlash va voz kechmaslik kerak. Shundala kelgusining boshlanishiga asos solg'ili bo'ladi. 4-chi qisqich paqqa tafakkuri. Qisqich paqqini chilak selib qo'ysa, qisqich paqqa o'zining qobiliyatiga tayinib o'milab chiqadi. Biroq nurg'un qisqich paqqini qo'yib qo'ysa, birimi o'milab chiqa olmaydi. Chunki ostidagi qisqich paqqa ustidagi qisqich paqqini jinining barchi tortib boqadi. Oxirida hech kim chiqa olmaydi. Men yaxshi bo'la olmagandan keyin sizmi yaxshi bo'lishni o'ylamang. Uningdan ko'ra qorong'u holda billa turg'unimiz yaxshi. Mana bu tipik qisqich paqqa tafakkuri. Ojizlar o'zaro ilishib kuchini xo'rtidi. Bir qadamni ilgirlay olmaydi. Kuchliklar bir-biriga yordam berdi, o'zaro muvaffaqiyat qozonadi. Manba Al-Qud Saloni.